Şirvanda Gözlənənlər Cəmiyyətinin yığıncağı keçirilib. Cəmiyyət nümayəndələrinin iştirak etdiyi tədbirdə təşkilat tərəfindən qarşıya qoyulan məqsədlər və onları düşündürən məsələlər geniş şəkildə müzakirə olunub. Tədbirdə əlil hüquqlarının müdafiəsi və sosial rifahının yaxşılaşdırılması üçün zəruri olan dövlət dəstəyi və onların cəmiyyətdə fəal şəkildə inteqrasiyası barədə müxtəlif fikirlər səsləndirilib, habelə cəmiyyətin uğurlu fəaliyyətinin bundan sonra da davam etdiriləcəyi vurğulanıb. Salam, hər birinizi salamlayıram. Xoş gəlmisiniz. Qarşıdan gələn Novruz bayramı münasibətilə hamınızı təbrik edirəm. Hamınıza can sağlığı, uzun ömür, xoşbəxtlik arzu edirəm. Tədbirimizə, bayram süfrəmizə başlamamışdan öncə istəyərdim ki, bir dəqiqəlik sükutla torpaqlarımız yolunda canlarından keçən şəhidlərimizin xatirəsini bir dəqiqə sükutla yadlayırıq. Allah şəhidlərimizə rəhmət eləsin. Hamınızı xoş gəldim deyirəm. Hamınızı bu bayram münasibətinə təbrik edirəm. İşlərinizdə uğurlar arzulayıram. Bildiyiniz kimi bizim cəmiyyətimiz Azərbaycan Gözlənilər Cəmiyyətidir. Şirvan rayonlararası təşkilatı olaraq biz bu gün yığışmışıq. Təşkilatın sədri mənəm Cahangirov Babi Ramizoğlu. Təşkilatımız 1931-ci ildən fəaliyyət göstərir. Uzun illərdir ki, Şirvanda adı var belə deyək, biz olanacan fəaliyyəti o qədər də ürək açan olmasa da çalışmışıq ki, əlimizdən gələni edək və cəmiyyətin varlığını davam edək. Hamınıza öncədən təşəkkür edirəm ki, gəlmişsiniz, burada iştirak edirsiniz. Bu tədbiri işıqlandırırsınız, aydınlandırırsınız, var olursunuz, minnətdar olursunuz. Arzu edərdim ki, bir yerimiz olsun, bizim də bir ofisimiz olsun, bir ofis versinlər, öz tədbirlərimizi, öz sənədləşmə işlərimizi, öz belə deyək də hüquqi məsələlərimizi orada çözək, orada həll edək və cəmiyyətimizin üzvlərin orada yığa bilək. Bildiyiniz kimi Şirvan şəhərində 200-ə yaxın gözünə əlilliyi olan şəxs var. Amma ki, çox təəssüflər olsun ki, biz qeydiyyata alma işində biraz pasiv fəaliyyət göstəririk. Bu da səbəb odur ki, bizim bir yerimiz, bir məntəqəmiz yoxdur. Buna baxmayaraq biz çalışırıq ki, bu cəmiyyətin varlığını davam elətdirək və belə bir tədbirlər keçirilərək sağlamlıq imkanları məhdud olan insanları bir yerdə toplayıb, onlarla bayram süfrəsi arxasında və başqa bir tədbirlərdə onlarla tez-tez görüşüb, onların hansısa bir problemlərini işıqlandıraq, həlli yolunda hansısa bir dəstək olaq, kömək edək. Hamınızı bir daha Novruz bayramı münasibətilə təbrik edirəm. Hər birinizə can sağlığı, işlərinizə uğurlar, müvəffəqiyyətlər olsun. Sağ olun. Xoş gəldiniz. Bayramınız mübarək olsun. Sağ olun. İstəyərdim ki, Qurbanxan Dəmirov, İctimai Birliyimizin, cəmiyyətimizin sədr müavini. Buyur. Qalmış. Salamlayıram. Üzümüzə gələn bayramımızı da təbrik edirəm. Sizdən də can sağlığı arzu edirəm. Sən geniş danışdıq. Var olasınız. Bir yerin olmamağı ən önəmli məsələdir. İndi elə bunu məsələni qaldıraq da respublika səviyyəsində. Respublikamızda 40 minə gözlənilmiş cəmiyyətin üzvü var. 40 min qabarda. Bu Ulu Öndərin nəzarətində olub, bax, bu gözlənillər cəmiyyəti. Ulu Öndərin. Gör bu nə deməkdir. Ona görə indi bizdə bu rəhbərlik çox laqeyd baxır bu işə. İndi olmamalıdır da, belə şeylər diqqətli olmalıdır. Qarabağ Əlillər Cəmiyyəti hər yerin burada statistikanın üstü hamısı dolu. Boş mənasız yerlər var. İndi sən bu çox çəkilib tanır deyə bilmirik. Amma demək lazımdır, bunu işıqlandırma. Nəyə yer vermirsən? Ha, bu UNESCO-nun çotunda olan bir şeydir, UNESCO. Ha ki, Leyla xanım, Mehriban xanımın nəzarətində olan bu qurumdur. Ya bunu nətər ev verirlər. Bakıda, mən də burada qeydiyyatda olub, Sumqayıtda, bəli, bəli, Gəncədə, Gözdən əlilliyi olan bəli, şəxslər. bəli, 27 dənə Ev reyonda ev verirlər. Bax, bütün şəhərlərdə ev verirlər. Bu məsələni qaldırmaq lazım. Evi geçsin, vay hələ bir yer vermirlər. Ona görə bu məsələləri qaldırmaq lazımdır. Biz Allah ömür versin, səbrə, can sağlığı versin. Səyyət müəllim nə deyir? Səmiyar müəllim. Səmiyar müəllim sağ olsun. Hə. Çox respublikaya, cəmiyyətə rəhbərlik edir. Çox tanınmış adamdır. Hə, İndi biz də bu bayram qabağı yığışmışıq. Sağ olsun Səbir. Allah ömür versin. Bir-birimizə görüşürük, edirik. İmkanımız daxilində bir-birimizə dərdimizi deyirik, sərimizi deyirik. Səmiyar müəllimin dəstəyi ilə, Səmiyar müəllim, bəli, bəli, bəli. istəyimizlə O kişi restoran açıldı. böyük, respublikada böyük bir nizam malik adamdır. Biz onu dəstəkləyirik. Bizim də bələdiyyənin aparatı rəhbəri Rəfar müəllim də iştirak edir burada, sağ olsun. Allah ömür versin. Xoş günlər var olasın. Belə xoş günlərdə olaq. Yəni həyatda da biz sağlamlığımızı itirmə Allah qurban olub. Özü kömək olsun hamıya. Şəfa versin hamıya. Var olasınız. Bir daha bayramınızı təbrik edirəm. Təbrik, sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Kimin nəsə sözü varsa, kimsə danışmaq istəyirsə, buyursun. Gözəl sözlər. Buyurun. Deniz xanım, buyurun. Siz sosial fəal insansınız. Gəlməsiniz də istəyirəm, nəsə demək istəyirsinizsə buyurun. Buyurun. Bura gələn hər kəsi salamlayıram. Hər birinə Allah şəfa versin. Qarşıdan gələn bayramlarınızı təbrik edirəm. Bugünkü günü təşkil edənizə görə hər birinizə təşəkkürümü bildirirəm. Var olasınız. Minnətdaram. Sağ Sağ olun. olun. Bəli, yığışmaq lazımdır, sosiallaşmaq lazımdır. Biz də bu cəmiyyətin bir üzvüyük. Sağlamlıq imkanları məhdud olan insanlara hər zaman ölkəmizdə diqqət və qayğı göstərilir. Ulu öndər tərəfindən, onun davamçısı olan İlham Əliyev cənabları tərəfindən hər zaman bəli, dəstək göstərilir. Biz cəmiyyətimizdə əlilliyi olan insanların ictimai fəallığını görürük. Onların yaradıcılığın, idman sahəsində, incəsənət sahəsində, siyasi sahədə, sferada onlar çox fəal iştirak edirlər və bunu da yaratdığı üçün dövlət başçısına təşəkkür edirəm, cəmiyyətimiz adına təşəkkür edirəm, var olasınız, minnətdaram. Sağ olun, var olun, siz də işıqlandırırsınız. Şəhin müəllim, Sağ olsun, sağ olsun. Öz saytimizdə də buraxacaq. Bütün ictimaiyyət hamısı görəcək. Respublikamızda bütün saytlarda, medialarda hamısında işıqlanacaq. Allah ömür versin. Hamımıza can sağlığı versin. Demək, bugünkü tədbirimizdə istədim ki, bir neçə nəfər fəxri fərmanla təltif eləyim. Demək, Xəlilov Əli Aslan Şüküroğlu özü iştirak eləyə bilmir birinci qrupun əlli olduğu üçün, sağlamlığı məhdud olduğu üçün, əl vermədiyi üçün yoldaşı iştirak eləyir. Onun fəxri fərmanı yoldaşına verəcək. Sağ ol. Rəhimova Südabə xanım. Can sağlığı olsun. Hüseynova Aynurə. Demək, bizim xidmət vaxtında hərbi xidməti, hərbi vəzifəsini yerinə yetirərkən sağlamlığını itirən bizim qardaşımız Quliyev Tofiq. Quliyev Tofiq diye. Musayev Tural. Musayev Tural. Təbrik edirəm. Allah sənin canını sağ eləsin. Allah bütün qazilərimizin canını sağ eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Sağ ol. Quliyev Tofiq Ağsaqqal, təbrik edirəm sizə. Və sonuncu təbrikimiz Dəmirov Qurbanxan. Allah ömür versin, ağsaqqallar versin. Sağ ol, sağ ol, sağ ol. İctimai işlərdə qabaqcıl, öncül olduğu üçün. Allah olasın. Hüquqlarımızı müdafiə edən. Müdafiə elədi. Hər zaman bizim yanımızda olduğu üçün ona minnətdaram. Allah canı sağ eləsin. Sağ ol. Təbrik edirəm. Sağ ol. Sağ olun. Sağ ol. Sağ ol. Çox Sağ olun. Sağ olun. Allah ömür versin. O görsün dövlət tərəfi. Ha, bu da böyük dövlət. Əlbəttə. Böyük dövlət.